Şahverdiyevin yerinə Milli Məclisdə kimi görmək istərdiniz? Ümumiyyətlə, Milli Məclisdə bugünkü hüquq qayda qanunu götürəndə nəinki Hasan Şahverdiyevin tək adını adlandırmaq elə bir deputatlar var ki, ümumiyyətlə görmək istəməzdim. Amma bugünkü bu cəmiyyətdə, bugünkü bu uyğunçuluqda Hasan Şahverdiyev belə desək bir cümlə deməsi üçün Rusiyada, Rusiyada yaşayan vətəndaşlarımız, Azərbaycan millətimiz, xalqımız atotdur. Onu bir mənalı qəbul edirik. Sadəcə, bəlkə də o bir deputat müraciəsi ilə, onun savadı ilə ölçüb bitsək o cümlənin yeri yox olur. Bugün üzdə olan deputatlarımızdan bir neçəsini adını sanıya bilərik. Sadəcə, Hasan Şahverdiyevin yerində mən bugün istəyərdim ki, Cümşüd Nuriyev var idi, İqbal Ağazadə, belə bir sözün əsr mənasında haqqı, ədalətin, hüququn bərqərar olunmasın, xalqın mövqeyindən danışan hilə deputatların olmasını istəyərdim. Ağazadə İqbal, mən onu görməsiydim. Əvvəllər də onun çıxışına qulaq atmışam. Həm siyasi, həm də iqtisadi planları ilə mənim xoşuma gəlir onun. Həyata keçirsə böyük şeydir. Mən İqbal Ağazadəni görməsiydim. Sabir İslamxanını görmək istərdim məmuniyyətlə. Görmək istərdim, çünki həm gözəl deputat olub, həm də ki, yəni bizim, necə deyirlər, yeridir. Yəni bizim həmişə başımızı üzələyib, çox sağ olsun. İstərdim ki, onu görəm. İqbal Ağazadəni görmək istəyirik o posta. Öləcək, yaxşı adamlar çoxdur. Məsələn, indi sizin dövrünüzdə hansı deputatın adını çəkə bilərsiniz ki, indi deputat deyil, artıq o postundan gelir? Pana Hüseynova. Nəyə görəməsə onu? Ya, dünya görüşü çoxdur onu. Belə deyim, nə sizə? Mən keçmiş deputat Arzu Səməd bəylə mənim. Yəni, fikrimcə onu görmək istəyirəm. Valla, nə deyim? O Şahverdiyevi bilmirəm, tanımıram. Nə deyə bilərəm? Belə düşünək də, Milli Məclisdə postun biri boş qalıb. Siz hansı deputat orada görmək istərdiniz? Keçmiş sizin dövrünüzdə yaxşı deputatlardan. Yaxşı deputatlardan Etibar Məmmədov. Yaxşı deputatlardan. Şahverdiyev kimi adam görmək istəməzdim. Bəs kimi görmək istəyirsiniz? Əgər elə deyibsə də bu sözü, bu, mən sizə bir söz deyim. Bizim Rusiyada yox, ümumiyyətlə dünyada yaşayan azərbaycanlılarımız çoxdur. Və Azərbaycanda, əgər orada 1 milyon adam yaşayırsa da, Azərbaycanda yaşayan 5 milyon adama ona çörək verirlər. Oradan hər halda qazanıb bura göndərirlər də. Yəni, Azərbaycanın xeyrinədir, Azərbaycana gəlir verirlər onlar. Belə adamları mən görmək istəməzdim. Ona görə ki, oradakı azərbaycanlılarımız hamısı bizi orada təbliğ eləyirlər. Respublikadan kənarda onlar bizi təbliğ eləyirlər. Bizim təbliğatçılarımız onlar. Onları burada o elə bir qələmə vermək heç cürə düzgün deyil. Mən rayondan gəlmişəm, Bakıda yaşayan deyiləm. Amma hər kimsə də çox səhv eləyir. Vallahi mən nə deyim, mən heç bir deputatın adını çəkmək istəməzdim. Amma hər halda istəyərdim ki, qanı da, əsil də, kökü də Azərbaycanlı olsun. Heç birini, orada deputat var ki, orada 2 nəfər deputat var. Əli Məsimov, bir də Vahid Əhmədov. Ondan hazırda orada oturanlar. Orada oturanlar ki, o xalqın tərəfini saxlayır da. Yəni ki, həmişə çalışır ki, nəsə bu xalq üçün eləsin. Ancaq 2 nəfərdən bir şey çıxmaz. Keçmişdən belə bir şey var da, qızım. Orada Xalq Cəbhəsinin üzvündən olan deputatlar var idi. Kimlər? Məsəl üçün, Pəna. Ondan sonra... Onun adını çəkmə. O adını çəkmə, o murdar adamdır. Ümumiyyətlə, onlar hamısı dedi ki, mən olum padişah. Ona görə də hörmətdən düşdülər, həm də ki, şey verdilər, o necə deyərlər, bir-bir çıxdı istifa verdilər də, ancaq gərək istifa verməyədilər. İndi orada Azərbaycan, yeni Azərbaycan partiyasından başqa adam yoxdur olanlar. Xalq cəbhəsindən də olanlar gedib-girib ora, qutardı getdi. Daha bir adam durub demir ki, balam 150% qiymətlər qalxıb, 1 manatda heç kimin pulu qalxmır, bunun sonrası necə olacaq? Bunu deyin, çünki elə bir adam yoxdur bunu desin. Desə, onun da qulağını kəsərlər. Hasan Şahverdiyevin yerinə Milli Məclisdə keçmiş deputatlardan kimi görmək istərdiniz?
Əli Kərimlinin.